seçimlerimizi edək və lotereya artıq son bayaq. Fink Azərbaycan Qeyri-Bank Kredit Təşkilatı müştəriləri üçün loyallıq layihəsi çərçivəsində müxtəlif kampaniya və stimulaşdırıcı lotereyaları icra etməkdə davam edir. Növbəti belə layihələrdən biri 7 iyul 5 sentyabr 2014 tarixlərini əhatə edən hədiyyəli kredit stimulaşdırıcı lotereyası oldu. Bu dövr ərzində kredit götürən müştərilərin 256 ədəd dəyərli hədiyyə qazanılmasına imkan yaradıldı. Layihə həmin müddət ərzində məbləğindən asılı olmayaraq Fink Azərbaycandan kredit götürülmüş bütün müştəriləri əhatə etdi. Lotereya uduş fondu 2 tirajla oynanılıb. 7 iyul 6 avqust tarixlərində kredit götürən müştərilər arasında qalib seçiləcəyi birinci tiraj 11 avqust keçirilib. 7 avqust 5 sentyabr tarixlərini əhatə edəcək ikinci tiraj isə sentyabrın 10-u keçirilib. Bu tirajda Fink Azərbaycan müştərilərinə 128 ədəd müxtəlif növ hədiyyə təqdim edib. Müştərilər kredit dövrlərinə uyğun olaraq uduş şansı qazanmaqla xüsusi hazırlanmış proqram vasitəsilə qalib olmaq imkanı əldə ediblər. Fink Azərbaycan Qeyri-Bank Kredit Təşkilatı tərəfindən 7 iyul 5 sentyabr tarixlərinə əhatə edən hədiyyəli kredit stimulaşdırıcı çərçivəsində bu gün ikinci tirajın nəticələri bəlli oldu ki, 128 nəfər qalib müştərimizin adları müəyyənləşdirildi. Ümumiyyətlə lotereya çərçivəsində 256 ədəd hədiyyə oynanılmış və müəyyən bir dövrlərdə, demək ki, birinci tirajımız 7 iyul 6 avqust tarixlərində kredit götürmüş müştərilərimizə şamil olmuşdur və onların arasından 128 nəfər qalib seçilmişdir. Amma ikinci tirajımız isə 7 avqust 5 sentyabr tarixləri arasında Fink Azərbaycanla kredit götürmüş müştərilərin arasından seçilmiş və növbəti 128 qalib müştəri bəlli olmuşdur. Hədiyyələr 7 gün 90 gün ərzində müştərilərimizə filiallar tərəfindən təqdim olunacaqdır və onların adları ictimaiyyətdə açıqlanacaqdır.